zərgərlik sənətində ilkə imza atan xanım. Azərbaycanda ilk zərgər xanım mənəm. Ona bu sənəti sevdirən təsadüf. Mağazadan bir şəbəkə üslubunda düzəlmiş üzük aldım və bu sənəti öyrənməyə qərar verdim. Zərgərliyin sənətkara verdiyi zərərlər. İş prosesində bu orqanlar sıradan çıxa bilər. Yəni, bu sənət məni dünyanı gəzdirib. Sənətdəsən. Sənətdəyəmsə, demək ki, yaşayıram. Bazar günü saat 20:20-də Kanal S-də.